Zeli var, Zeli, Zeli. Yaxşı məsləhətli Zeli var, Zeli. Zəlim, zəlim, zəlim mənim, ya sən gəl ya da mən gəlim. Zəlim, zəlim, zəlim mənim. Zəlim, zəlim, zəlim mənim, ya sən gəl ya da mən gəlim. Ay qardaş, Zəli var, Zəli, Zəli. Hay at ona, bir adam gəlmir, fikir ver. Bir gəl. Qardaş, Zəli var, Zəli. Ay yazıq, yazıq. Kimdir bu? Diyan. İşləmədi, deməyim də yesim. Ömür boyu mənim yesim işləmədi. Alo. Salam birəkim qardaş, sözlə danışam. Dərdliyəm, dərdimi kimə söyləyim? Klinikasının baş həkimi uzman Qılman Hoca Zəlisovdur. Dəyəli qardaş, harın ağrıyır? Eşidənmirsən qardaş? Mənə bak, görüntü var, səs yoxdur. Neçə yaşın var sən qardaş? Mənim qardaşım, səndə bu dəqiqə bir sənlə vəziyyət yaranıb. Bu köynə bu qarizon televizorlar vardı. Başından vururdun, səsi yaxşı gəlirdi. Bax tosun eləntisən. Tanış adam varsa dinən başından vursun, gəşin keçidəsən. Söz deyim, ayıbdır səsin, yek yok lan sənə. Vursun da, düzəlməsə gəl səhər vikilə, zəli verim, at qulağın içinə, gəşin keçidəsən. Ayıbdır səsin, hayır gəlmə. Bu mənə danışmağına bak. Zəli var, Zəli, Zəli. Salam verəkim. Salam verəkim, salam verəkim. Mənə çox təcili şəkildə Zəli lazımdır. Dedilər, ən məsləhətli Zəlilər sizdə olur. Bəli, deyim o qardaş, məndə ən qəşəng Zəli məndədir. Əla, prosim, deyəm, mənə deyin, bu şəhər Zəlisidir, yoxsa kənd Zəlisidir? Nətə? Şəhər Zəlisidir, kənd Zəlisidir, onu öyrək. Yox, bu broiler Zəlisidir. Broiler Zəlisidir. Qardaş, şəhərsin fərqi nədir? Şəhərdir, kətdir, Zəlidir, bu elə şey olur. Bir dənə onda xahiş edim, gedim qabaqdan da maraqlanım, fırlanım, gəlim. Yaxşısı olması gəlcəm yanına. Sən Zəli alan deyirsən, məyə burada əsəbləşdirmə, yaxşı? Başıma bax. Qazan qapaq olasın, bu qədər baş olar. Xeyir vermə gəlir. Səni Zəlli olasın, yer gəl. Yaxşı. Qırmızı vedri yox şiir başı. Zəli var, Zəli, Zəli.